Azər İstilik Təchizatı əhali istehlakçı qrupu ilə müqavilələrin bağlanmasına başlayıb. Binaların girişinə bununla bağlı elanlar da vurulub. Milli Az Xəzər Xəbər Azə istinadən xəbər verir ki, Nazirlər Kabinetinin sentyabrın 5-də təsdiqlədiyi qaydalara əsasən istilik və isti su təchizatı xidmətləri enerji təchizatı müəssisəsi ilə istehlakçı arasında bağlanmış müqavilə əsasında həyata keçirilməlidir. Artıq bununla bağlı prosesə başlanıb. Azəristilikdə təchizat astından bildirilib ki, sakinlərə müqavilənin mahiyyəti və zəruriliyi barəsində əvvəlcədən məlumat verilib. Müqavilə bağlanılmadığı halda istilik təchizatı xidmətlərindən istifadə qeyri-qanuni hesab olunacaq. Azəristilikdə təchizat astının şöbə rəisi Fəqani Süleymanlı bildirib ki, müqavilə bağlamayan şəxslər məhdudiyyətlə qarşılaşacaqlar. Qeyd edilib ki, Noyabrın 15-dən ölkə ərazisində istilik mövsümünə start veriləcək.